Təhsil haqqında qanunun 36-cı maddəsi, ümumi təhsil haqqında qanunun da 25-ci maddəsində göstərilir ki, dövlət təhsil verənlərin sosial müdafiəsinə təminat verir və Azərbaycan Respublikasında özəl məktəblər müəllimlərin həmin özəl məktəbin rəhbərliyi ilə bağladığı, işə götürənlə bağladığı müqavilə əsasında həyata keçirilir və dövlət mülkiyyətində olan ümumi təhsil məktəblərində dediğimiz kimi eyni qaydada bağlanmış əmək müqaviləsindən və müəllimin stajı və təhsili bir də dərsliyi nəzərə alınmaqla. Nazirlər Kabinetinin 11 iyul 2016-cı il tarixli 270 nömrəli qərarında dövlət ümumi təhsil məktəbində çalışan təhsil verənlərin əmək haqqı qeyd olunub və bu əmək haqqı sistemi hesablanarkən müəllimin stajı nəzərə alınır. Müəllimlər, yəni 3 ilə qədər stajı olanlar 3 ildən 8 ilə qədər, 8 ildən 13 ilə, 13 ildən 18 ilə və 18 ildən artıq olan, yəni bu kateqoriyalar bölünür. Bir də ali və ya orta ixtisas olması ilə bağlı 18 saat təhsil hüququ ilə götürülür. Bundan əlavə olaraq müəllimlərin sosial müdafiəsinin təşkilində ilk növbədə əgər məktəbin özünün büdcədən kənar vəsaiti varsa, müəllimə əlavə mükafat və yaxud da ki, digər həvəsləndirici tədbirlər də görə bilər.